Moskvada dünyasını dəyişən Azərbaycanın keçmiş dövlət təhlükəsizliyi komitəsinin rəhbəri Vaqif Hüseynov 1961-1964-cü illərdə SSRİ silahlı qüvvələrində hərbi xidmət keçib. 1971-ci ildə Azərbaycan Dövlət Universitetinin jurnalistika fakültəsini bitirən Vaqif Hüseynov jurnalist kimi bir sıra mətbu orqanlarda, o cümlədən televiziyada fəaliyyət göstərib. Siyasi fəaliyyətinə gəlincə, Vaqif Hüseynov, Azərbaycan Komünist Partiyası Bakı Şəhər Komitəsinin birinci katibi, Azərbaycan Komünist Partiyasının Mərkəz Komitəsinin üzvü, Azərbaycan SSR Ali Sovetinin deputatı, 1975-1990-cı illərdə Azərbaycan SSR Olimpiya Komitəsinin rəhbəri olub. 1983-cü ildə Bakı Şəhər Komitəsinin birinci katibi vəzifəsindən azad edilib. O, 16 avqust 1989-cu ildən 13 sentyabr 1991-ci ilə qədər Azərbaycan SSR Dövlət Təhlükəsizlik Komitəsinin sədri vəzifəsində işləyib. İddialara görə böhran silahlı qruplaşmasının liderlərindən olub. Təşkilatın xüsusən Milli Azadlıq Hərəkatında rol oynamış Azərbaycan Xalq Cəbhəsindən qaynaqlanan təhlükəsizlik təhdidlərinə qarşı çıxmaq üçün yaradıldığı bildirilir. Çox maraqlıdır. Həmin dönəmdə Milli Azadlıq Hərəkatında fəal olan şəxslər uzun müddət Azərbaycan Dövlət Təhlükəsizlik Komitəsinə rəhbərlik etmiş, Milli Azadlıq Hərəkatına qarşı amansız mübarizə aparmış, dırnaq arası Naxçıvan Şina adı ilə əslən Naxçıvandan olan vəzifəli adamlara qarşı repressiyalar həyata keçirmiş Vaqif Hüseynovu necə xatırlayırlar? Mövzu ilə bağlı Milli Azadlıq Hərəkatının tanınmış üzvlərindən olan tarix üzrə fəlsəfə doktor Bünyamin Qəmbərli baş xəbəri açıqlamasında deyib ki, 80-ci illərin sonu 90-cı illərin əvvəllərində həm Azərbaycanda, həm də keçmiş Sovetlər İttifaqının bir çox yerlərində mərkəzdən qaçma meyilləri güclənirdi. Xalqların öz müqəddəratını təyin etmə məsələsi əsas hədəfə çevrilirdi. Bu zaman Moskva bir neçə yönlən əsarət altında saxladığı xalqlara təsir etməyə çalışırdı. Bu təsir vasitələrindən biri Sovet İttifaqı Komünist Partiyası xətti idi. Digəri isə iqtisadi məsələlərlə bağlıdır. Üçüncüsü isə xüsusi xidmət orqanı olan Dövlət Təhlükəsizlik Komitəsi idi. Dövlət Təhlükəsizlik Komitəsi bir çox məsələlərdə həm yerli bazlığı qızışdırırdı, həm region, həm də dini məsələləri ortaya atırdı. Məqsəd qarşılıq salmaqla Milli Azadlıq Hərəkatını zəiflətmək idi. Həmin müddətdə Dövlət Təhlükəsizlik Xidmətinin başında Moskvanın bütün göstərişlərini sorğu-sualsız icra etməyə çalışan Vaqif Hüseynov dayanırdı. Kimlərsə bugün deyə bilərlər ki, adam ölüb, daha ondan danışmağına dəyməz. Ancaq mən düşünürəm ki, kim olursa olsun, əli Azərbaycan xalqının qanına batan hər bir adam Azərbaycanın düşməlidir. 20 yanvarda əli olan hər bir Moskva rəhbərliyində olan adamların adı çəkilirsə, onların əlaltıları olan azərbaycandaşların da əməlləri ifşa edilməlidir. Əks halda xalqımız növbəti 20 yanvarlara, növbəti mart-oktyabr çevrilişlərinə düçar ola bilər. Vaqif Hüseynov da Azərbaycan xüsusi orqanına rəhbərlik edən bir adam kimi Azərbaycanda həm xalq hərəkatını boğmağa, həm də Naxçıvanlıları gözdən salmağa çalışırdı. Digər tərəfdən Vaqif Hüseynov və Azərbaycanın o vaxtki rəhbərləri xalq hərəkatının məqsədlərini yayındırmaq üçün Heydər Əliyev ilə bağlı qəzetlərdə sistemli olaraq məqalələr çap etdirir, dırnaq arası analitik məqalələr yazdırırlar. Bütün bunları yaşayan bir insan kimi deyə bilərəm ki, biz o günləri, o günlərdə əlləri olanları unutsaq, tarix bizi heç zaman bağışlamaz. Vaqif Hüseynov və onun kimi bu xalqa düşmən olanların hər biri bu işlərdə günahkardır. Xatırlayırsınızsa, davamlı olaraq Azərbaycan hakimiyyəti Vaqif Hüseynovu tələb etsə də Moskva onu vermədi. Çünki Vaqif Hüseynov həm sirri dağarcığı, həm də təzyiq vasitəsi idi. Moskva onu vermirdisə, demək o Moskva üçün vacib və önəmli persona olub. Tüm bunlara baxmayaraq mən düşünürəm ki, Azərbaycan tarixi yazılanda, xüsusilə son dövrlər obyektiv yazılarsa biz çoxlar haqqında Ayaz Mütəlliqov, Vaqif Hüseynov və digərlərinin Azərbaycana qarşı olan hərəkətləri çılpaq şəkildə ortaya qoyulmalıdır.